Qazaxın 4 kəndinin Azərbaycana geri verilməsindən artıq bir müddət keçib. Lakin işğal altında qalan digər kəndlərlə bağlı məsələlər açıq qalıb. Halbuki həmin kəndlərin də tezliklə qaytarılacağı haqda diskussiyalar və müzakirələr xeyli intensivləşmişdi. İki ölkə arasında delimitasiya və demarkasiya prosesinin uzanması da sülh müqaviləsinin tezliklə imzalanacağına ümidləri azaldır. İrəvanın sərgilədiyi son davranışlarsa Ermənistanın sülh ritorikasının kəskin dəyişdiyini göstərir. Azərbaycan və Ermənistan arasında sülh prosesinin ləngiməsi və durğunluq yaranması böyük dövlətlər arasında Zəngəzur dəhlizi, yəni orta dəhliz uğrunda mübarizədə müəyyən anlaşılmazlıqların olması ilə əlaqəlidir və bundan başqa hal-hazırda anklav kəndlərin Azərbaycana qaytarılması da prioritet bir mövzudur və Ermənistan bununla bağlı hələ ki irəli addım atmır. Ermənistanın atəşkəsi pozması, Nikol Paşinyanın Londonda prezident İlham Əliyevlə görüşdən imtina etməsi və digər amillər sülh danışıqlarının dalana dirənməsi ilə bağlı fikirləri əsaslandırır. Lakin ekspertlər gözləntilərin əksinin baş verə biləcəyini də istisna etmirlər. Çünki nəzər almaq lazımdır ki, bununla bağlı Ermənistana təzyiqlər də kifayət qədər çoxdur. Xüsusilə Türkiyə və Birləşmiş Ştatlardan. Bu səbəbdən tərəflər arasında delimitasiya və demarkasiyanın davam etdiriləcəyi proqnozlaşdırılır. Həm də unutmamaq lazımdır ki, Ermənistan və Türkiyənin xüsusi nümayəndələri görüşlər keçirirlər. Azərbaycan prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyovun Hudson İnstitutunda keçirilən müzakirələr zamanı sülh müqaviləsi istiqamətində müəyyən irəliləyişin olduğunu qeyd etməsi də prosesin davam etdiyinə bir işarədir. Bununla paralel Ermənistanın Raparak nəşri də yazıb ki, bütün sərhədyanı ərazilərdə mənzillərin tikintisi planındakı kəndlər siyahısında Kərkinin adının olmaması onun tezliklə geri qaytarılacağını təsdiqləyir. Lakin Qərbin ikiyüzlü siyasətinin hadisələrin gedişinə təsiri göz ardı edilməməlidir. Birləşmiş Ştatların, Fransanın və Hindistanın son vaxtlar Ermənistanı silahlandırması, Birləşmiş Ştatların Ermənistan ordusuna modernləşdirməsi istiqamətində atdığı addımlar, bura hərbi ekspertlərin göndərilməsi, NATO ilə hərbi təlimlərin aparılması istiqamətində mövqe göstərir ki, Birləşmiş Ştatlar və ümumiyyətlə Qərb bölgədə sabitliyin və sülhün bərqərar olması ilə bağlı açıqlamalarında bir o qədər də səmimi deyillər. Azərbaycan sərhəd məsələsinə çox həssas və təmkinli yanaşır. Çünki rəsmi Bakının mövqeyi tarixi prinsiplər əsasında sərhədlərin dəqiqləşdirilməsinə ehtiva edir. Eyni zamanda iqtisadi-siyasi həll yolları da nəzərdən keçirilir. Burada məsələ Ermənistanın regional iqtisadi layihələrə qoşulması ilə bağlıdır. Ekspertlər isə iqtisadi əməkdaşlıqların da sülh müqaviləsinin imzalanması və regionda sabitliyə təminatın verilməsindən sonra mümkün olacağını düşünürlər.